Salam klubumuzun izləyiciləri. Sizlərə bu günləri həm evdə, zalda və çöl şəraitində edə biləcəyiniz jimin formalarını göstərəcəm. Əlləri yaxın formada. Baş yuxarı, bədən düz. Sayı isə 12-dən 30 arası. İlkin başlayanlar üçün təbii ki, bu 30 sayı ona aid deyil. Birinci yaxın etdiyimiz jim. Həmin qolumuzun arxasına, həmin sinəmizin ortası üçün faydalıdır. İkinci jimimiz. Əllər bədənə yaxın, yumruq üzərində. Yenə say 12-30 üzəri. Baş yuxarı, bədən düz. Bunları ilk başlayanlar üçün təbii ki, bunların hamısından bir-bir eləyirik. Yəni, bir patkot yaxın, bir patkot qollar çiyin bərabərliyində aralı, fərqli-fərqli. Yəni, bunların hamısı bir patkot. Tədricən belə sayıları patkodun sayını artıra bilərik. Və bunlardan istifadə edərkən həmi jüqutlardan istifadə edə bilərik, ağırlıq olsun deyə, həm də çəkidaşlarından. Yəqin ki, bu zal şəraitində daha uyğun olacaq. Jüqut üzərinizdə çöldə ya evdə aparıb eləyə biləcəyimiz bir şeydir. Amma çəkidaşlarını yəqin ki, zalda daha rahat olar. Sizə indi üçüncü jimin formasını göstərirəm. İstəyən əl açıq da edə bilər və yumruq üzərində də edə bilərsiniz. İndi mən sizə yumruq üzərində göstərirəm. Baş yuxarı, bədən düz. Bunu da yenə bir patkot say 12 və 30 üzərində edirik və bundan sonraki jimlərimizin fərqli-fərqli formalarda arasındakı istirahat 1 dəqiqə olmaqla əgər 4 patkoda çatdırmışsa hər upraşeniyə bitdikdən sonra arasında dəqiqə yarım, 2 dəqiqə istirahat edə bilərsiniz. Ancaq patkotlar bitməmiş, yəni 2 dəqiqə, 3 dəqiqə istirahat eləməkdir, əzələnin soyumasına səbəb olur. Və sizə 4-cü jimin formasını göstərəcəm. Əllər çarpaz budur. Biri arxada, biri qabaqda və hər aşağı əyilib yuxarı qalxdıqca əllərin yerini dəyişirik.
Əllər buradadır. Qabağa doğru qoyalım, çiyin bərabərliyində olsun. İndi isə sizlərə bir başqa jimin formasını göstərirəm. Burada ayaqlar biraz qaralı. Əllər ayaqlara yaxın və aşağıya düşdüyümüz kimi eyni də yuxarıya doğru qalxır. Aşağı düşürür. Tekrar geri kalır. Burada da aşağıya düşdüyümüz kimi yuxarı qalxmayıb düz qalxsaq bu başqa bir hərəkət olmuş olur, elə etmiş olur. Bu hərəkət tam bir başqa hərəkətdir. Ona oxşar yuxarıya və aşağıya düşüb qalxmaq bədənimizi yerinə elə aşağıdan doğru getmək şərtində belə bir şey edə bilirik. Burada yenə yumruq üzərində verilmək olar, əlaçıq verilmək olar. Ayaqlar yaxın. Bunlar da oxşar jimlərdir. İndi sizlərə həm əzələrinizi, həm də ki sürətinizi artıran bir jim hərəkəti göstərəcəm. Bu da sürətinizə də faydalıdır, əzələrinizə də. Burada yuxarı qalxdıqca hələ bir-birinə çapan vurur. Bunu da sayını tədricə çoxalda bilərsiniz və sürətini daha da sürətli edə bilərsiniz. Yəni, bir şapan vuran da ola bilər, iki də vuran da ola bilər. Yəni, bu sizin sürətinizdən asılıdır. Bir də əlavə olaraq sizlərə ayaqların hansısa bir hündürlükdə burada indi zal şəraiti olduğu üçün bizdə hündürlüklər fərqlidir. Siz evdə ya parkda edəcəyiniz hündürlüyü, yəni hara uyğundursa orada eləyə bilərsiniz. İndi biz ayağımız hündürlükdə qoyuruq və burada baş yerə yuxarı, sinə tam aşağı. Bu da sinənin üst üçün faydalıdır. Burada təbii ki, yenə qolun arxasıdır, sinə əzələsidir. Jimin faydaları. Səhifəmizi izləməyə davam edin. Üzümüzə gələn həftədə yeni-yeni videolarla qarşınızda olacaq.